İşğalçı Rusiya ordusu Ukraynaya əlavə qüvvə göndərmək üçün səfərbərliyi davam etdirir. Növbəti səfərbər olunanları isə Voronej vilayətindədir. Soyuqda atılmış, heç bir təlim görməyən, öz başlarına buraxılmış ruslar deyirlər ki, onsuz da biz ətlik gedirik, heç kimə də lazım olmadıqlarının fərqindədirlər. Telegram kanallarında yayılan kadrları təqdim edirik. Значит, это у нас спокойно. Дело отлично. Ну так, выпиваем, помолились. Пацаны, Лейтенант, я тебе отвечаю, что он сейчас скажет находиться всем здесь, блядь. 100%, блядь. Оружие не получаем, парень, то по ушкам не уедет.